axmaqlara və dəli insanlara yol ver. Ona görə yox ki, sən zəifsən. Ona görə ki, sən ağıllısan. Axmaqla mübahisəyə girən an artıq uduzmuş sayılırsan. O argumentləri eşitməyəcək, məntiqi anlamayacaq, fikrini dəyişməyəcək. O həqiqəti tapmaq üçün yox, nəyin bahasına olursa olsun, özünü haqlı çıxartmaq üçün gəlir. Hətta tam cəfəngiyyat danışsa belə. Aqressiv insanlarla da eyni şeydir. Yolda və ya növbədə əsəbi, psixoloji problemi olan biri ilə münaqişəyə girmək səni qəhrəman etmir. Sən sadəcə onun heç vaxt anlamayacağı bir prinsip naminə öz təhlükəsizliyini risk atırsan. Bəzən ağıl qalib gəlmək demək deyil. Bəzən ağıl kənara çəkilməyi, enerjini və vaxtını diqqətinə layiq olmayan insanlara xərcləməməyi bacarmaqdır. Bu videonu mənasız münaqişələrə tez-tez girənlərə göndər.